Sosial qayğıya ehtiyacı olanlara mənzillər və minik avtomobili təqdim olunub. Dekabrın 20-sində Şərur rayonunda sağlamlıq imkanları məhdud 2 Azərbaycan vətən müharibəsi iştirakçısına Çernobıl Atom Elektrik Stansiyasında baş vermiş qəzanın aradan qaldırılmasında iştirak edən bir nəfərə və bir hərbi xidmət dövrü əlinə mənzil təqdim olunub, bir Çernobıl əlinə isə Nazlifan 320 markalı minik avtomobili verilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov xidməti vəzifələrini layiqincə yerinə yetirdiklərinə görə mənzil və avtomobillə təmin olunanlara təşəkkürünü bildirib, onlara yeni mənzillərində rahat və firavan həyat arzulayıb. Öz xidməti vəzifələrini layiqincə yerinə yetirərək sağlamlıqlarını qismən itirmiş 4 sakinimizə mənzil verilir, birinə isə avtomobil təqdim olunacaqdır. Onlara da öz xidmətə vəzifələrini layiqincə yerinə yetirdiklərinə görə bir daha təşəkkürümüzü bildiririk. Yeni mənzillərində rahat həyat arzulayırıq. Sağ olun. Sonra Ali Məclisin sədri mənzillərin orderlərini və avtomobilin açarını təqdim edib. Mənzillə təmin olunan Azərbaycan Vətən Müharibəsi iştirakçısı Nazim Cavadovun ailə üzvü Gözəl Cavadova Ali Məclisin sədrinə minnətdarlıq edərək bildirib ki, Muxtar Respublikada insanların həyat səviyyəsi günbəgün yaxşılaşır. Bunu biz gündəli həyatımızda hiss edirik. Vətənimizin müdafiəsi zamanı sağlamlığını itirənlərə, şəhid ailələrinə dövlətimiz tərəfindən hər zaman yüksək diqqət və qayğı göstərilir. Müharibəliləri, şəhid ailələri mənzillə təmin olunur, onlara minik avtomobilləri verilir, müalicələrinə köməklik göstərilir. Muxtar Respublikada yaradılan şəraitin nəticəsidir ki, çox rahat yaşayırıq. Ailəmizin mənzillə təmin olunacağını eşidəndə çox sevindik. Gözəl Cavadova, Ali Məclisin sədrinə müharibəliləri və şəhid ailələri adından dərin minnətdarlığını bildirib. Cənab sədr, yeni il ərəfəsində bizi gözəl şəraitli mənzillə təmin etdiyinizə görə sizə ailəmiz adından, əlil ailələr adından, şəhid ailələr adından dərin minnətdarlığımızı bildiririk. Sizi qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlılarının həmrəliyi günü və yeni il bayramı münasibəti ilə ürəkdən təbrik edirik. Sizlərə möhkəm can sağlığı arzulayırıq. Sağ olun, sağ olun. Çox minnətdarım. Çox minnətdarım. Mənzillə təmin olunmuş Əziz İbrahimov, Şahin Abdullayev və Sənan Rəhimov, eləcə də avtomobil təqdim edilən Sadiq Rızayev də ailə üzvləri adından minnətdarlıq ediblər. 2 və 3 otaqlı tam təmirli mənzillər rayonun İbadulla və Dəmirçi kəndlərində, eləcə də Şərur şəhərində yerləşir. 4 mənzilin hər birində lazımı kommunal məişət şəraiti yaradılıb. Yeni mənzillə təmin olanlara xalça hədiyyə olunub.